Sentyabrın 29-da Azərbaycan Media Mərkəzində Milli Net 2010 Milli İnternet Mükafatı müsabiqəsinin başlanmasına əsaslanan mətbuat konfransı keçirildi. Mətbuat konfransında çıxış edən Azərbaycan İnternet Forumunun sədri Osman Gündüz məlumat verib ki, bu dəfə müsabiqənin keçilməsi ilə bağlı şərtlər də dəyişir. Onun sözlərinə görə, bu dəfə müsabiqədən üzlər həyatının əməkdaşlıq etdiyi saytlar qatla bilməz. Həmçinin o bildirdi ki, əvvəlki müsabiqələrin qalibləri də Milli Net 2010-da iştirak edə bilməz. Bu dəfə olduqca Münisipər heyəti üzvlərinin və imtihana başa çatandan sonra saytda yerləşdiriləcək. Müsabiqəyə yalnız Azərbaycan dilində və ya Azərbaycan versiyası olan saytlar buraxılacaq, deyə Osman Güldüz bildirdi. Onun sözlərinə görə, iştirakçıların qeydiyyatının oyanının sonuna kimi milinnet.az saytında olacaq. Müsabiqəyə yekun və qaliblərin təqdirəlandırılması təxminən 15 dekabrda başdolacaq. Bildədik ki, müsabiqəyə Delta Telecom, Azərsel və HP şirkətləri dəstək verir.